Ölkənin ən iri tütünçülük rayonlarından olan Şəkidə tütün yığımı davam edir. Sahələrdən indiyədək 10 min tondan çox yaş tütün yarpağı toplanıb. Əldə edilən yaş kütlədən 1000 tondan artıq quru tütün istehsal olunub. Tütün əkini istehsalı və tədarikü məqsədi ilə rayonda 281 ədəd tütün qurutma kameraları mövcuddur. Hansı ki bunlar özel şirketler tarafından rayona getirilmiş, respublikaya getirilmiş, quraşdırılmış. Hal-hazırda ümumi həcmi 3 tondan 9 tona kadar olmaqla bu kameralardan maksimum istifadə olunur. Şəki-Zaqatala zonası tütünçülük üçün əlverişli olduğundan Yaponiyalı iş adamları da tütün istehsalına investisiya yatırırlar. Artıq nəticə də var. Məhsul rəqabət davamlı olduğundan ixrac da edilir. Təkcə tütünçülük sahəsində Yapon investisiyasının həcmi region üzrə 20 milyon manat, təkcə Şəkidə 6 milyon 500 min manat təşkil edir. Ümumilikdə bu mövsüm Şəkidə 1467 hektar sahədə tütün becərilib. Bu da əvvəlki illə müqayisədə 217 hektar çoxdur. Əkin sahəsinin genişləndirilməsi, eləcə də məhsuldarlığın yüksək olması ümumi istehsalı da artıracaq. Qeyd edək ki, ölkəmizdə yaş tütünlə yanaşı tütün məhsullarının ümumi istehsalı da yüksəlib. Bu ilin 9 ayı ərzində keçən ilin eyni dövrü ilə müqayisədə 115 milyon manat çox, 590 milyon manatlıq tütün məhsulları istehsal edilib. Əli Səmədov, İbrahim Mustafayev, Əntiqə Fərəcova, Cavid İsmayıl, ASTV Xəbər.